dələn vətənnərlə hürmətli diktator TV yazəri sosial şəbəkələrdə qarşıma çox həqiqətən çox bi yavırsı bir video rast gəldi. Tərtər rayonu icra başçısı var, bir dənə şərəfsiz çopay oğlu Müstəqim Məmmədov adında. Mən əslində belə bu icra başçılarını, onları vuran deyiləm. Mənim işim ancaq İlham Əliyevdəndir. Amma bu həqiqətən mənə çox təsir etdi. Belə ki, Şuşa fatihi, ikinci Qarabağ savaşlarında canla başla xidmət etmiş bizim Qazimiz Şuşa fatihimiz Qaziyə bu arvadı faşə Müstəqim Məmmədovun nə poxdu, nə zibildi. Qarabağ Qazisinə götürüb qadın paltarı hədiyyə edibdi. Yəni o boyda sən Ceyt 44 gün ərzində orda savaş, Şuşanı işğaldan azad elə və Müstəqim Məmmədov kimi şərəfsiz arvadı qızı faşələr gətsin Qazimizə qadın paltarı versin. İndi mən buradan səslənirəm. Müstəqim Məmmədov Apar o qadın paltarlarını bir anana, arvadına, bacına, bilmirmi? Apar bir arvadına. Əgər arvadın qızın istəmirsə, apar sox dalına həmin o qadın paltarlarını, bildimmi? Müstəqim Məmmədov. Bax, bu yox dəyərlər mətnlər. Bizim İlham Əliyev kimdir ki? İlham Əliyev bizim Qaziya Şəhidə nə hörmət ver versin ki, bizim bu Müstəqim kimi Məmmədov kimi şərəfsizlər bu gün Şuşa fatihinə götürsün? qadına paltarı hədiyyə eləsin. Bax bu yox, dəyərlər mətnlər. Başda İlham Əliyev kimi pedaraz şərəfsiz birisi bizim qazilərimizə nə hörmət eləyir ki, onun icra bacısı da nə hörmət eləyir. Bu böyük bir təqirdir. Bu tətirlərdə mən bilmirəm bir nəfər yoxdumu, bir belə deyim də bir vətənnə sevən mərd oğul yoxdumu? Bu Müstəqim Məmmədov o, həmin o getsin, həmin o aldığı qadın paltarını qazinin əlindən alıb aparsın o Müstəqim Məmmədovun özünə geydirsin. Bir dənə ürəkli oğlan yoxdurmu orada? Bu gün bu təqdir bu gün Tərtərdə baş veribsə, Sabah İlham Əliyev kimi şərəfsizin biri tərəfindən bu təqdir bütün Azərbaycanda bütün qazilərimizə qarşı olacaq. Ona görə hələ sən yat Azərbaycan xalqı. Müstəqim Məmmədov deyirəmsə, apar onu arvadına, qızına gedir o aldığın alt paltarları. Bu rəzilliyə hələ də xalsırssa deyəcək bir söz yoxdur.